Şir bürcü, güneşin bürcü. Onun enerjisi sadece hiss olunmur. Səni bürüyür, içini hissedilir. Şir həyatda öz rolunu çox gözəl bilir. O liderdir. O diqqət mərkəzidir. O səhnədə doğulub. Amma çox adam səhv düşünür. Şir egoist deyil. Sadəcə sevgini parlaq şəkildə göstərir. O sevilməyi qədər sevməyi də bilir. Amma bir şərtlə. Qarşısındakı insan onun dəyərini görməlidir. Sevgidə şir sadiq, sahib çıxan və qoruyucu olur. O sevdiyi insan üçün hər şeyi edə bilər. Amma bir şeyi bacarmır. Laqeydliyi. Əgər onu sevmirsənsə, demə sevirəm. Çünki şir hər sözü, hər baxışı hiss edir. Onu bir dəfə itirsən, geri qazanmaq asan deyil. Bəs kimlər şiri anlayır? Qoçla münasibət iki gücün toqquşması kimidir. Hər ikisi lider ruhludur. Amma bir-birinin enerjisindən bəslənirlər. Küsürlər, barışırlar, amma bir-birindən uzaq qala bilmirlər. Qoç şirə meydan oxuyur. Amma bu meydan şiri daha çox cəlb edir. Oxatanla birlikdə isə həyat əyləncəyə çevrilir. İkisi də macəra, azadlıq və səmimiyyət sevir. Birlikdə olanda sanki dünya daha rəngli olur. Hər an gülürlər, hər an yeni bir xatirə yaradırlar. Onların sevgisində darıxmaq mümkün deyil. Əkizlər isə şiri həm çaşdırır, həm də heyran edir. Əkizlərin zəkası, yumoru və dəyişkən enerjisi şiri daim maraq içində saxlayır. Bu münasibətdə çox danışıq, çox gülüş, çox hərəkət var. Biraz da sanki film kimidirlər. Sürətli, dinamik, amma çox canlı. Hər bürc şirin parıltısına tab gətirə bilmir. Buğa sabitlik və sakitlik istəyir. Amma şir daima hərəkətdədir. Bu bəzən toqquşma yaradır. Biri sakit dəniz, digəri isə dalğadır. Əqrəblə münasibət isə həm ehtiraslı, həm də təhlükəlidir. Hər ikisi idarə etməyi sevir. Heç kim geri çəkilmir. Nəticədə alov partlayır. Amma bir həqiqət var. Şir bürcü birini sevsə, o insanın həyatında silinməz iz buraxır. O sevdiyi adamı yüksəldir, ona inam verir, parladır. Amma qiyməti bilinməsə, susar, uzaqlaşar və bir daha geri baxmaz. Çünki şir bilir, öz dəyərini ancaq dəyər verənlərin yanında göstərmək lazımdır. Bəzən insanlar deyir, şir çox qürurludur. Bəli, doğrudur. Amma o qürur təkəbbürdən deyil. O qürur ürəyinin dərinliyində gizlənən həssaslığın qoruyucusudur. Şirin gülümsəməsinin arxasında bəzən çox dərin duyğular yatır. Amma o heç kimə bunu göstərməz. Sevgi şir üçün oyun deyil, səhnədir. O səhnədə isə o bütün ürəyini qoyur. Ya tam sevir, ya da heç. Orta yol yoxdur.
Səncə şir bürcü üçün ən uyğun bürc hansıdır? Şərhlərdə fikrini yaz. Görək ən çox hansı bürc qalib gələcək? Və əgər bu sözlərdə özünü ya da tanıdığın bir şiri gördünsə, abunə ol. Çünki növbəti videoda bəlkə də sənin bürcündən danışdıq.